İranda yeni növ koronavirusa qarşı görülən tədbirlər çərçivəsində ölkə daxilindəki bütün milli parklar ziyarətçilər üçün bağlanıb. İranın kənd təsərrüfatı nazirliyinin meşə, park və meşə qoruğunun başdirektoru Quruş Haletberi COVID-19 ilə mübarizə çərçivəsində insanların milli parklara və meşələrə ziyarətlərinin dayandırıldığını söyləyib. Haletberi ölkənin şimalında Xəzər dənizi sahilində yerləşən Mazandaran, Gilan və Gülustan əyalətlərində ziyarətçilər üçün bağlanan nöqtələr arasında ən populyar tətil yeri olan 138 meşə milli park və təbiət parklarının olduğunu bildirib. Qeyd edək ki, Randa COVID-19 səbəbindən 2234 nəfər dünyasını dəyişib. Virusa yolxma hadisələrinin sayı isə 29406-ya çatıb.